Sahəni tapmaq üçün müəyyən inteqraldan istifadə edirik. İndi əyrinin uzunluğunu tapmaq üçün bu həll edici roldan necə istifadə edəcəyimizi göstərəcəyəm. Bununla nəyi etmək istəyirəm? Funksiyanın qrafikni burada başladıb bu nöqtəyə qədər aparsaq, bu düz xətt deyil. Düz xəttin uzunluğunu tapmağı artıq bilirik. Ancaq əyri boyunca məsafəni tapmaq istəyirik. Əyri boyunca bir ip çəksək, burada məsafə nə olacaq? Əyirənin uzunluğu haqqında nə deyə bilərik? Uzunluğu x bərabərdir a-dan x bərabərdir b-yə qədər olacaq. Bunu necə tapa bilərik? Bunlardan biri inteqrallanmadır. İntegral bizə bu şəkildə nəyinsə dəyişdiyini göstərir. Bunu sonsuz kiçik hissələrə ayıra bilərik. Kiçik hissələr təxminən xətlər və düzbucaqlıqlar şəklində olur və bu sonsuz kiçik hissələrin cəmini götürürük əyriyni bir neçə kiçik hissələrə bölək. Gəl nəyirinin hər bir kiçik hissəsini adlandıraq. Buna diferensialın uzunluğu deyə bilərik. Bunu ds adlandıraq. Bunu daha böyük çəkək. Diferensialın nə olduğunu konseptuallaşdırıram. Bunu ds-lərə parçalamaqla nə elde edirik? Bu ds-dir. Digərlərini başqa rəngdə edək. O əyridəki başqa kiçik-kiçik hissədir. Bütün bu ds-ləri toplasaq, əyrinin uzunluğu alınacaq. Əyrinin uzunluğu bu intervaldakı bütün ds-lərin cəminin inteqralına bərabər olacaq. Bunu belə işarələyək. Ancaq bu indi bizə lazım deyil. Bu diferensial əyrinin uzunluğudur. dx və dy bizə lazım olacaq. Bunu dx və dy kimi yenidən ifadə edə bilərik. Kiçik hissələri yenidən adlandıra bilərik. Bu xəttdir. Sahəni ilk növbədə düzbucaqlılara ayırırıq. Ancaq sonsuz sayda kiçik düzbucaqlarımız varsa, düzbucaqlı olmayan bir bölgəyə yaxınlaşırıq. Eyni ilə sonsuz kiçik xətləri birləşdirib əyrənin uzunluğunu tapırıq. İndi sadəcə bu xəttə diqqət yetirək. Bu məsafəni dx və dy-lərla ifadə edək. Bu məsafə dx-dir. X-də sonsuz sayda belə kiçik məsafələr əldə edə bilərik. Bu məsafə dy-dir. Diferensialla elə də sevmirəm. Bu sizə əyrinin uzunluğunun haradan gəldiyinin konseptual anlamını verir. Şüaqor teoreminə əsasən görə bilərik ki, ds dx-in kvadratı üsgə dy-in kvadratına bərabərdir. Bunu kök altında dx-in kvadratı üsgə dy-in kvadratı kimi yenidən yaza bilərik. ds-nin yerinə kök altında dx-in kvadratı üsgə dy-nin kvadratı yazaq. Bu, xqor teoremindən alınır. Maraqlıdır. Burada kök altında dx və dy kvadratı yazdıq. Necə sadələşdirə bilərik? Elə yazaq ki, ən azından inteqralını tapa bilək. x kvadratını mötərizə xaricinə çıxara bilərik. Yenidən yazaq. Bu, kök altında dx kvadratını mötərizə xaricinə çıxaraq dx kvadratı vur 1 üstəgəl dy/dx kvadrati. Bu və bu eynidir. dx kvadratına ayırsaq, burada yazaq. dx kvadratını kök altından çıxaraq integral ağ rənglə yazaq. İntegral 1/dy/dx kvadratı maraqlıdır. dy/dx-in nə olduğunu bilirik. Bu funksiyamızın törəməsidir. dy/dx kvadratı dx kök altından çıxarsa, kök altında dx dx-ə bərabər olacaq. Bu həqiqətən maraqlıdır. Çünki bu iki sərhəd arasındakı inteqralı necə tapacağımızı bilirik. İntegral a-dan b-yə götürək. İndi bir neçə dx inteqrallayırıq. Yaхуд x-ə nəzərən inteqrallama aparırıq. x bərabərdir a-ya. x bərabərdir b-yə. Bu ifadənin cəmini və x də hasilini götürək. Bu vacibdir. Çünki əyrinin uzunluğu üçün düsturdur. Qarışıq görünür. Növbəti videoda cavabı almaq üçün daha uzun yol gedəcəyik. Bunu biraz fərqli yazmaq istəsək, inteqral a-dan b-yə x bərabərdir a, x bərabərdir b. Kök altında 1/dy/dx-in yerinə f'(x)-in kvadratı şəklində yazaq v d x f x-in nə olduğunu biliriksə x kvadratı + 1-ə nəzərən törəməsini götürürük. kök altında yazaq. müəyyən inteqral x = a-dan x = b-yə növbəti videoda davam edəcəyik.